Gəncə şəhəri, Bağban yaşayış massivində yaşayan Yasin Süleymanov 1-ci Qarabağ müharibəsinin iştirakçısı və hərbi əsir kimi 3 il Şuşa həbsxanasında saxlandı. Və Qırmızı Xaç Cəmiyyətinin köməkliyi ilə əsirlərin dəyişikliyi zamanı Azərbaycana qaytarılıb. Yasin qeyd edir ki, dövlətdən müharibə iştirakçısı kimi aldığı 80 manat müavinat var. Onun isə kommunal xərclərini güclə verir. Məcbur qalıb fəhləlik edən müsahibimiz həm də bildirir ki, əslikdə olan zaman ona verilən işgəncələr nəticəsində artıq bu işdə də işləməkdə çətinlik çəkir. Ətraflı video reportajımızda. Sıraçının tikinti ilə. Mən o vaxtı 92-ci ildə Suriyə getmişəm. Suriyədən 6 ay Suriyə edib müharibəyə getmişik 92-ci ildə. 92-ci ildən Ağdərədə, Ağdamda müharibə olmuşuq. Döyüşlərdə iştirak elədiniz? Bəli. Sonra necə oldu ki, siz əsir düşdünüz? Axırın 92-də müharibəyə getdik. 93-də də mühasirəyə düşdük. Mühasirəyə düşdünüz? Neçə nəfərlə düşdünüz mühasirəyə? 12 nəfərlə. 12 nəfərlə mühasirəyə düşdük. Hamısı qaldı mühasirədə, yoxsa çıxan bildilər? Yox, çıxan da oldu, ölən də oldu. Və siz neçə nəfərlə əsir düşdünüz? Biz 12 nəfər. 12 nəfərin 12-si əsir düşdü? Hə, 12 nəfər. Ermənilər əsir düşdü? Hə, 12 nəfər tutulduq, getdi əsirlik. Neçə il qaldınız əsirlikdə? 3 il. 3 il. Bax, 3 il müddətində nələr baş verdi, başınıza nələr gəldi? 3 ildə bu ermənilər hadisə bir il bizə zulüm verdi. Bir il. Bir il. Bir il açsız, belə saxlada döyməklə, işgəncə verməklə. Elə saxladılar ki, öz şeylərindən dəyişdirmək şeyini. Təsir işgəncələr verirdilər. Öz əsirlərindən dəyişdirmək üçün saxlayırdılar. Saxlayırdılar, işgəncələr verirdilər. Tası indi qayıdıb gəlmişik, torpaqlarımız alındı. Allahın köməkliyinə o Şuşaya da gedəcəyik. Gedib həmən şey görəcəyik. Dəyişdirdi. Sonra gəldi. Allah çox-çox rəhmət eləsin. Dəyişdirdi, gəldi. İş güc oldu mu? İş güc bu dəqiqə bax zulümlə. Orada ermənilər bizə çox zulüm verirdi. İndi iş güc qabiliyyəti də yoxdur. Hə, o artıq zəfərdən sonra işləmək qabiliyyəti istəyir. Hə, nə qədər zulüm verdilər orada. Orada saxladılar. İndi oradan dəyişdirib gələndən sonra da bu dəqiqə mən fəhləlik, iş güc. Dolanışığı keçinə bilmirsiniz? Hə, dolana bilmirəm. Dolanışıq alınmır. Vətən klinikası o vaxtı 55 manat idi. İndi 80 manatı şey ediblər, 80 manat. O 80 manatla dolanmaq olarmı? Dolana bilirsinizmi? Yox, ancaq mənim bir papros polumdur. Sigaret polu. Sigaret polu çıxır, çox. Ailəyə baxa bilmir. Ancaq fəhləli ilə bel də ağrıyır, bir şey var. Səhətinizdə heç imkan vermir. Hə, zulümlə. Uşaq varmı? 2 dənə qız uşağım var. Allah hamısını başa tam versin. Allah hamını evlatlarını xoşbaxt eləsin. 2 dənə qız uşağım var. Biri köçdü, onu da zulümlə boş qaşla köçmüşük. Və evdə indi 3 nəfər qalır. İkinci də institutda oxuyur. O da aylıq pul, illik pul keçirir. Keçirə bilmirsən. Onu da keçirə bilmir, çətinlik çəkir. Fəhləliklə zaten ancaq dolanışıq 80 manatla da alınmır. Onunla çətin keçirir. Hələm qış ayı soyuqlar tam düşüşmür, hələm biz çətinlik çəkir.
Heç bax dövlət idarələrinə müraciət eləmisinizmi ki, bax biz mənim vəziyyətim belədir, mən dolana bilmirəm, 80 manatda müavinət verirsiniz. Bununla keçinə bilmirəm. Nə deyirlər heç? Yəni eləmisinizmi? Eləmişəm, icra hakimiyyətinə eləmişəm. İcra hakimiyyəti də deyir, bizlik deyil. Veteran adamsan, veteranlığına şeydir. Haldan al deyirlər? Bəs bizlik deyil, kimlik deyil? Bizlik deyil, deyir, get Bakıdan. Bakıdan istəyir. Hə. Veteranlar şey, şöbəsinin. Getməlisiniz Bakıya? Bakıya getdiniz mi? Bir iki dəfə getmişəm. Bir iki dəfə getdim. Onu da dedilər ki, icra hakimiyyəti. Gəl icra hakimiyyətinin boynuna yıxdılar, icra hakimiyyəti də başının boynuna yıxdı. İki dəfə getmişəm. Nə kömək eləsinlər sənə? İstəyirəm ki, mənim dolanışımı yaxşı keçdi. Dolanışımı. Bunun üçün olmasa, az köməklilər eləsinlər. İndi gəyib orada 3 il orada əziyyət çəkmişəm. Ermənilərin içində. Ermənilər bizim başımızın nə oynası. Birinci müharibə vaxtında. Mühacirə düşdük. Oradan bizi satdılar. Getdi düşdü ermənilərin əlinə. İşkəncələr gördü. 3 il orada qalmaq. 4 ildə qalan var idi. 2 ildə qalan var idi. Tazı biz gördüyümüz işkəncələr 10 il türmədə yatsaydım, ondan yaxşı idi. 10 il türmədə yatsam, ondan yaxşı idi. O işkəncələrin qabağında. 055 055 799 17-02 17-02 Bu sizin əlaqə növrənizdir. Sizlə bu nömrə ilə danışa bilərlər. Hə, mən əl telefonumdur. Öz telefonumdur. Bəli.